Salam. Bugün sizə mənsubiyyət şəkilçiləri haqqında məlumat verəcəm. Əşyanın hər hansı bir şəxsə mənsubluğunu bildirən şəkilçilərə ismi mənsubiyyət şəkilçiləri deyirlər. İsmi mənsubiyyət şəkilçisindən əvvəl yerikallı söz gəlir. Mənim, bizim, sənin, sizin, onun, onların və yadda saxlayın ki, şəxs əvəzlikləri mənsubiyyət şəkilçisini qəbul etmiş olmur. Yəni bunlarda gördüyünüz şəkilçilər yerikalın şəkilçisidir. Üç şəxs üzrə olur. Birinci, ikinci və üçüncü şəxs. Birinci və ikinci şəxs əsasən insana aid olur. Üçüncü şəxs isə insandan başqa, heyvana da aid ola bilər, cansız əşyalara da aid olmuş olacaq. Şəkilçilər də deməli, bircə saniyə. Şəkilçilər də bunların təkdə olanda ın-mı olur, cəmdə olanda ımız olur birinci şəxsdə. İkinci şəxsdə təkdə ın-nıdır, cəmdə ınız nızdır. Üçüncü şəxsin təkində ı-sıdır, ı-lardır, cəmi də odur. İndi digərinə baxaq. Mənsubiyyət şəkilçili sözlər haqqında deməli dedik ki, yerikallı sözlərlə bir yeri istifadə edirik. Bu şəxs əvəzliyi də ola bilər, yerikallı hər hansısa bir isim də ola bilər. Mənim kitabım evdədir də demək olar, kitabım evdədir də demək olar. Mənim sözün rahatlığına bərpa etmək mümkündür. Bunu demək istəyir, bunu nəzərdə tutur. İsmin bütün hallarında olur. Baxın, kitabımda yerlikdir, kitabıma yönlükdür, kitabımdan çıxışlıqdır, kitabımı təsirlikdir bu şəkildə. Sonra dilimizdə bir qrup sözlər var ki, bunlar ərəb-fars mənşəli sözlərdir. Bunlar deməli üçüncü şəxsdə s bitişdiricisindən yox, y bitişdiricisindən istifadə etmiş olacaq. Oldu mu? Bunu yadda saxlayın, imtahana düşür. Taliyim, mövqeyim, mənşəyim, mənafiyim, mənbəyim. Burada y bitişdiricisi deməli var ki, bu milli mənşəli sözlərdə istifadə ediləcək. Suyu, nəyi? Məsələn, mənbəsi deyə bilmərəm, yanlışdır. Mövqesi deyə bilmərəm, yanlışdır. Bunları əzbərləyirsiniz. Əzbər öyrənmək lazımdır. Əzbər. Sonra burada deməli kitabında sözünə diqqət yetirin. Sənin kitabında da demək olar. Onun kitabında da demək olar. Bu daha çox ında olur belə, ın şəkilçisində. Ona görə deyirlər ki, bunların qarşısında dəqiq şəxs şəkilçiləri, yəni şəxs əvəzlikləri verilməlidir ki, bilinsin hansı şəxsə aiddir. Sonra bəzi iki hecalı isimlər var ki, bunlara hal və ya mənsubiyyət şəkilçisi artırdığımız zaman öz saitini itirmiş olur. Deməli, alınma mənşəli sözlərimiz var ki, bunlar üçün fərqi yoxdur. İstəyirsən hal şəkilçisini artır, istəyirsən mənsubiyyət şəkilçisini artır. Yəni də ikinci hecasındakı qapalı saitini itirmiş olacaq. Məsələn, deyirəm ki, zehnim. Baxın, zehin sözüydü də, yəni i var idi burada. Amma mən neynədim? Mənsubiyyət şəkilçisini əlavə etdim, mənim zehnim şəklində. Artıq burada nə baş verdi? Deməli, ikinci hecadakı qapalı i saiti düşüb getdi. Sonra deyirəm ki, sənin səbrin deyək. Sənin səbrin. Baxın, yenə də eyni şey. İ yoxdur artıq burada. Sonra bunu silək. Başqa bir söz yazaq. Bu dəfə yerikal şəkilçisini qəbul etsin. Deyək ki, ətrin iyi. Ətrin iyi. Baxın, bu ətir sözüydü, i var idi burada. Amma deməli, bu dəfə hal şəkilçisini əlavə elədim, düşdü. İkinci deməli, hecasındakı qapalı saitini itirmiş oldu. Sonra, deməli, var bizdə milli sözlərimiz. Bunları sıra ilə yazmışam ki, sizin yadınızda daha yaxşı qalsın. Yadda saxlayın, bunlara yalnız və yalnız mənsubiyyət şəkilçisini əlavə etdiyimiz zaman ikinci hecasındakı qapalı saitini itirir. Sıra ilə gedirik. Beyin, ağıl, alın, burun, ağız, boyun, çiyin, könül, qarın, ovuc, qoyun, ağuş, qucaq mənasında, heyvan mənasında deyil, əyin, qayın və oğul. 14 dənə sözdür, bunları əzbərləyirsiniz. Yerdə qalanlar da alınma sözlərdir. Elə bir dənə bizim milli sözlərimizi əzbərləsəz, sizə bir xeyli rahatlıq gətirəcək. Bunları yadda saxlayın ki, yalnız mənsubiyyət şəkilçili söz artırılanda, şəkilçi artırılanda daha doğrusu düşmə baş verir. Məsələn, deyirəm ki, sənin burnun. Bu burun idi da, amma baxın, mənsubiyyət şəkilçisini əlavə elədim, düşdü. Sonra
Amma bunlara məsələn mən deməli hal şəkilsinə əlavə etsəm düşmə baş verməyəcək. Deyirəm ki, ağılın gücü. Ağılın gücü. Baxın, burada nə baş verdi? Düşmə baş vermədi. Ağıl sözündəki ikinci ecasındakı olduğu kimi də qaldı. Aha. Deməli, hal şəkilçilərində düşmürmüş. Yadda saxlayın. Sonra ağıl sözü. Bu daha çox alınma mənşəli sözdür. Amma bizim milli sözlərimizə aid olacaq. Bunu yadda saxlayın. Ağıl sözü malqara saxlanan yer mənasında olarsa, bu zaman onda düşmə getməyəcək. Amma daha çox insan zəkası, şuuru olarsa, o vaxt düşmə baş verir. Bunu da unutmayın. Həmçinin bu sözləri də əzbərləyirsiniz. Nağıldır, taxıldır, paxıldır, üfüqdir. Bu sözlərlə düşmə baş vermir, müdürdür. Bunları əzbərləyirsiniz. Bunlara da düşmə getməyəcək. Sonra, ola bilsin ki, siz yerik hal şəkilsinə qarışdıra biləsiniz. Yəni, daha çox uşaqların çətinlik çəkdiyi, şagirdlərin, tələbələrin çətinlik çəkdiyi məqam odur. Bu haqda mən sizə geniş şəkildə video izah çəkib yollayacağım. Canlı dərsdə izahını verəcəm. İndi elə-belə bir dənə məlumat verim. Məsələn, deyirəm ki, onun kitabı. Onun kitabı deyirəm və görürəm ki, bu şəxs əvəzidir. Deməli, buradakı un %100 hal şəkilçisi, yerik hal şəkilçisidir. İkinci hissədə duransa mənsubə şəkilçisidir. Üçüncü şəxsə aiddir. Mən onun sözünü götürüb, bura öz kitabı da deyə bilərəm. Görürsünüz, mümkündür. Amma nə baş verir? Onun yerik hallı sözü, şəxs əvəzidir. Bunun qarşısında sənin yerik hallı şəxs əvəzinə əlavə edə bilmərəm. Sənin kitabın deyə bilərəm. Bunda alınır. Amma sənin onun deyə bilmərəm. Mənası alındı. Görürsünüzmü? Yəni ki, mənsubə şəkilçili sözün qarşısına yerik hallı şəxs əvəzliyi və yaxud isim əlavə etmək mümkün olduğu halda yerik hallı əvəzliyin qarşısına yerik hallı hər hansısa bir söz əlavə eləmək mümkün olmur. Bu şəkildə fərqləndirirlər. Bunlar haqqında geniş şəkildə danışacağıq. Bir dənə onu yadda saxlayın ki, mənsubə şəkilçili sözü tapanda şəxs əvəzliyindən istifadə etmək mümkün olur. Qarşısını artırmaq olur, mümkündür. Amma yerik hallı sözün qarşısında yerik hallı sözün istifadə etmək olmur. Bu şəkildə fərqləndirilmiş oluruq. Sənin, onun olmur. Və yaxud burada öz sözün qoyaram. Öz, onun kitabı. Görürsünüz, olmadı. Öz, onun kitabın. Öz, onun kitabı. Görürsünüz, olmadı. Amma onun kitabı olur, öz kitabı olur. Özün istifadə edərək də müəyyənləşdirə bilərsiniz. Amma öz, onun kitabı mümkün deyil. Çünki yerik hallı sözün qarşısında mən öz əvəzini istifadə edə bilmədim. Bu şəkildə. Ümid edirəm ki, dərs sizə aydın oldu. Sağ olun.